Meyvələri zalda kondisionerin altında qoyduğuma görə bu gecə evdə səhərə qədər meyvələrin qoxusundan yata bilməmişik. Evdə möhtəşəm qoxular gəlirdi. Malinanın qoxusu çiyələyə, çiyələyinki böyürtkənə qarışmışdı və səhər durar durmaz ilk iş meyvələrimi hazırlamağa başladım. İlk olaraq çiyələk cemi hazırlayırıq. Bunun üçün çiyələklərin saplaqlarını qopardıb yaxşıca yuyuruq, tərtəmiz təmizləyirik. Qeyd edim ki, mən nə sodadan, nə sirkəli suda falan saxlamıram. Sadəcə adi suda saxlayıram və daha sonra yuyuram. Yuduqdan sonra isə sularını süzməyini gözləyib blenderımıza əlavə edib yaxşıca püre halına gələnə qədər blenderda qarışdırıb qazana əlavə edirik. Daha sonra isə kiloya kilo prinsipi ilə üzərinə şəkər tozu əlavə edib yaxşı-yaxşı qarışdırırıq. Bütün şəkər tozlarımızı əridirik və gür odda bişiririk. Qeyd edim ki, sizlər üçün çiyələk mürəbbəsinin hazırlanması videosunu da paylaşacağam. İstəyən olarsa onu da izləyə bilər və mütəmadi olaraq müxtəlif meyvələrin meyvə mürəbbə, kompot turşularını hazırlamağa çalışacağam. Gür odda qazın üzərinə yerləşdirib üzərində yaranan kəfləri də yavaş-yavaş yığmağa başlayırıq. Qazanın böyüklüyündən, meyvənin çoxluğundan asılı olaraq cemimizin bişmə müddəti adətən 50-60 dəqiqə təşkil edir və bayaq da dediyim kimi gür odda bişiririk. Daimi qarışdırmağa çalışırıq ki, altını tutmasın. Bişirən son halını da sizlərlə göstərəcəm, hansı qatılıqda olmalıdır. Üzərindəki kəfləri yığıram və mən kəf yığdıqca o da əmələ gəlməyə davam edir, ta ki işimiz bitənə qədər kəflər yaranmağa davam edəcək. Buna görə də özünüzü çox narahat etməyin. Bacardıqca yığırıq və qazın altını söndürdükdən sonra cemimiz tam hazır olduqdan sonra isti halda üzərinə 2 ədəd salfetka yerləşdirib əlimizcə yaxşıca batırırıq hər tərəfini qazana və daha sonra isə videoda gördüyünüz şəkildə çəkirik. Mən ilk dəfə bunu görəndə alınacağını fikirləşməmişdim açıqcası. Sonra yoxlamışdım, həqiqətən də alınmışdı. Düzü tam olaraq çəkmir, amma böyük hissəsini təmizləyir. Yerdə qalan hissəsini isə özümüz yenə bir qaşıq köməyi ilə təmizləyirik. Cemimin son halı bu şəkildədir. Birazdan sizə hansı qatılıqda olduğunu da göstərəcəm. Təxminən 1 saata bişdi və gür odda bişdi. Hazırlayan hər kəsə indidən nuş olsun. İlk olaraq bankalara doldururuq, qapaqlarını bağlayıb 1-2 gün soyuducuda saxlayırıq ki, özünə gəlsin. Daha sonra isə mütləq sərin bir yerdə saxlayırıq. Qatılıq videoda gördüyünüz şəkildədir. Biraz da soyuducuda qaldığı zaman da qatılaşacaq. Videomu izlədiyiniz üçün hər birinizə minnətdaram. Növbəti videolarda görüşənə dək hələlik özünüzə yaxşı baxın.